uşaqlar, bugünkü bizim dərsimiz əvvəlki dərsdə də bir balaca fərqi olacaq. Çünki bu dərsdə dəyərli müəllimlərimiz çıxacaq. Gəlin onları salamlayaq. Salam uşaqlar. Uğurlar olsun, əyləşin. İnanırım ki, dərsimiz yaxşı. Bir tane.
beraber yanlı ve beraber tarafı. Aferin, beraber tarafı. Hele şuşalar. Alkışlar bu kutuda. Güç, bilgi, yetenek. Çok sağ olun. İnşallah bugünkü derse göre her